sevdim eşdirməş Allah başında. Adın o şarkı. Bir tane falan var. Gözün kör görmüş sen ha. Vaz. Cəbərim. Ağlıma yaxşı bir fikir gəlib. Nə gerək? Sən bu almaz sevdasından vazgeç. Hələ səninki aydan. Nə oldu? Xəbər yoxdur nə? Kimdən? Almazdan da. Var. Dedi. Kamil də gedib almazın da olunca şəhərə. Amma inanmıram, almaz kəndə qayıtsın. Başqa bir məsələ də var, yaxın gəl. Sən bilərsən. Babanın gizlətdiyi miras nədir, hardadır? Hə? Nə olacaq? Qızıldır da. Nədir? Qızıl? Hə. Görmüsən sən? Hə, hani girməmiş. Yaxşı, bəs nə qədərdir bu? Hə? Gedə özüm bax gör də. Kime gəlir sana? Kızını gördün götürmədin ha? Yaxşı. Deyirəm harda gizlədim. Verin göstərərəm gedib baxarsan. Çoxaldır. Aydana deyib rəsim çoxaldır. Şahin qələt edir. Bir məsələ var ki, o vaxtı mən bir səhv elədim, şəkillərdən birini apardım, qoydum bələdiyyə sədrinin otağına. Yəqin o əcilafda oradan götürübdü şəkilə. İsmail müəllim əməliyyatdan gəlsin, mən bilərəm onların maşınını oynatıram. Anam dayı öldürür məni. Atama nə deyəcəyi bilmirəm. Yaxın gəsən bir söz. Gəl də. Alacaq səni. Yaxşı. Rasımı onsuz əzişdirəcəyik də. Bilirəm, əzişdirəcəyik. Deyirəm ki, bunu verək qəşək Kamilə. Bizdən sonra Kamilə babat bir dənə çırpsın Rasımı.
Əslində mən o Kamilin şilləsi heç düşmənimə də arzulamıram. Amma əclafı arzulayıram. Bir əlləş var, mən ölüm. Amma xeylə, bu da bu. Adım tut, qulağım vur. Nə gedir? Qoy getsin. Şəftəli. Gördün mirası? Gördüm. Nə oldu? Ağlın başına gəldi. Eşşək sən də eşşək. Niyə əvvəldən demirdin bunu mənə? Belə lazım idi. Hara gitsin? Ərminlə görüşəcəm. Vəziyyət ağırdı. Torba dolu. Gic demə. Bunu deyirəm. Sənə? Hə? Qorxdun? Sənlə? Sabahın xeyir bə. Sən nə buradaydın? Çoxdan bu günü gözləyirdim. İndi söhbət eləyə bilərik. Mənim sizinlə heç bir söhbətim yoxdur. Yoxsa yenə polislərə xəbər eləmsən, hə? Hı? Nə də? Təkləmisiniz məni? Hə? Hə? O kirpi başla mənim təkləndə yaxşıydı. İndi biz sən təkləmişik pisdir. Hı? De görüm, yenə nə oyunlar qurursan? Heç bir oyun zor qurmuram. Mən oyundan çıxmışam. Aha, oyundan çıxmaq, elə oyun qurmaq deyil. Aha, məzələnirsən bizlə, ha? Ha? Ha, nə aydanla mən şəkillərim? Çək əl be. Hara çoxaldı sənə o şəkillər, hə? Orxan, əlbi çək. Dedim axı, mən o şəkilləri cırıb atmışam. Yaxşısı budur, çıxıb gedəsiz. Yoxsa başınız ağrıyar. Ağrıyırdı, dərman atmışam. Narahat oldum. Əvvəl şəkillərimi çək, kəndə yay, sonra məni polislərə sal, və nəhayət oyundan çıxı. Ala, çıxarsan, hə, bəhət, çıxarım, hə. Nə oldu, hə, hə, nə oldu? Hə, sifətinə bu, buyurma bu əclafına. Nə oldu, hə? Hə? Mənim qaçıqlığım qızı maşından çürdürdün sən. Hə, nə oldu? Nə oldu? Bu əclaf bizi yenə polislərə qaldı. Bax, dayan! Bu çox! Cəmaat evində, işində, mən isə burada sizdən sənə deyirəm.
Yaxşı, bu dediklerini başa düşdük. Bəs bu fotonu niyə çəkmişdin? Yoldaşım istəndik. Düzdür. O şəkili mən çəkmişdim. Amma indi o şəkili görəndə utanırım. Yaxşı ki, o var. Utanırsın. Var yenə bu şəkildə. Səndə var yenə. Yox. Dedim axı, mən şəkil söhbətini yığışdırmışım. Bura bax, ilkindən aran necədi? Əla, necə olmalıydı ki? Sən buraxırıq get, amma o əvvəl dediklərini elə gələm. Yaxşı. Dediklərimin hamısını eləyəcəm.